Mayın 25-də akşam saatlerinde Gəncəyə yağan güclü yağış fəsadlar törədib. Yağış suları Yeni Gəncə yaşayış massivində fərdi evlərin həyətlərinə dolub. Əraziden keçen kanalın istifadəsiz olmasına aldanarak burada məskunlaşan sakinler artık üçüncü dəfədir ki, sürprizlə karşılaşırlar. Güclü yağışlar zamanı kanalla gələn sel evlərə və yollara ziyan vurur. Hazırda ərazidə işləyən texnika kanalın istiqamətini dəyişərək selin daha ciddi fəsadlar törətməsinə mani olmağa çalışır. Sel bası Balçılı gölün, deyirlər göl var orada, balıq gölü var. O gölün qabağını açıb, bütün evləri su basıb. Böyük qonşunun evidir, üçüncü səfəri suyun içində qalır. Yolumuz gör nə günlədir, nə baxan var, nə bir şeyləyən var. Bizə qırıq yağış yağan kimi yuxarıda deyirlər göl var, o daşır, gəlir bax belə bir ziyanlıq verir, evlərə dolur. Gəncədə yerləşən Heydər Əliyev Park kompleksindəki süni göl daşıb, ətrafdakı yayışı obyektlərinə ziyan dəyib. Ziyanımız böyükdür. Yəni 3 dənə xala deyindik ki, üçü də suyun altındadır. Yəni, hal-hazırda indi gözlüyük, qoca ver, nə olur. Suyun azalmasını gözlüyük. Güclü yağış Göygöldə də ciddi fəsadlar törədib. Leysan yağışlar və sel Göygöl rayonunun 4 kəndində infrastruktura ziyan vurur. Topalasənli kəndində isə kommunikasiya xətləri qırıldığından elektrik enerjisi və mavi yanacağın verilişində fasilələr yaranıb. Hazırda elektrik enerjisinin verilişi bərpa edilsə də, qaz xətləri hələ bu vəziyyətdə olduğunda mavi yanacağın verilişi bərpa edilməyib. Leysan yağış ardından da güclü sel kənddə həyatı bir neçə saatlıq iflic edib. Kommunikasiya xətlərinin qırılması nəticəsində yol bağlanıb, selin yuyub apardığı bir neçə avtomobil yararsız hala düşüb. Mən evdəydim, maşın evin qabağındaydı. Mən yürüdüm, gördüm xar-xar nəsə gəlir. Elə başımı çıxartdım ki, seldir. Yürüdüm, maşına çatdım ki, maşını çıxardım. Maşını götürdü, qaldıranda özüm düşdüm suya. Uşaqlarımızı apardım, bir şey maşın cəhənnəməndir. Uşaqlar yenə aynadan çıxardıblar. Mən maşından düşənmədim. Gördüm gedir, maşın gedir, əlimi atıb zorla setkadan tutdum. Gözümü zorla saxladım, maşınımı gətirdi, orası çıxdı, oradan maşın. Təxminən saat 19 radələrində Göygöl rayonunun qərb istiqamətindən yağan güclü leysan yağışları nəticəsində rayonun Kərəmli, Topalasənli, Şəhriyar, Zurnabad kəndlərində sel sularının miqdarı artmış və Topalasənli kəndi istiqamətində yol hərəkət infrastrukturuna, qaz, işıq infrastrukturuna ciddi ziyan dəymişdir. Aidiyyatı qurumlar xidmət təşkilatlarını hadisə yerinə cəlb olması nəticəsində aparılmış zərri təxirəsalınmaz işlər nəticəsində ilkin ziyan aradan qaldırılmış. Hazırda Gəncədə və Göygöldə selin fəsadlarının aradan qaldırılması istiqamətində işlər davam etdirilir.